Dostlar, salam. Və mən həmin sizə təklif edirəm ki, şəklə baxasınız və mənə deyəsiniz. Bu hansı əşyadır? Bu əşyanın adı nədir? Lampa. Doğru. Bu lampadır. Amma mən sizə deyirəm ki, bu sadə lampa deyil. Bu lampa bir hərf gizlədib. Bəli, bəli. Necə biləcəyik? Bax, mən sizə ipucu verəcəm. Bax, həmin hərf bizim bugünkü mövzumuzdur. Diqqətlə qulaq asın, özünüz tələffüz edin bu sözü, lampa sözünü və mənə deyin, birinci hansı səsi eşidirsiniz? Əgər siz tapsanız, o zaman biləcəksiniz ki, bugün biz hansı hərfi keçəcəyik? Lampa, lampa. Kim tapdı? Afərin, bu L səsidir, lampa. Bugün biz L hərfini keçəcəyik. Gəlin, L hərfi və səsi ilə yaxından tanış olaq. Bu bizim L hərfimizdir. Bəli, gözləyin. Siz görəcəksiniz ki, lampa həqiqətən L hərfini gizlədir. Biz hətta bu lampanı sonda özümüz çəkə biləcəyik. L hərfi iki xəttdən ibarətdir. Biri şaqülü, bir də üfüqü. Baxın, bu şaqülü düz xətti, bu isə üfüqü. Afərin. Gəlin, biz L səsi ilə başlayan sözləri tanıyaq. Məsələn, tülkünün əlində olan limon. Limon. Bəli, orada L səsini işidirik. Özlə L səsi ilə başlayır söz. Lampa. Bu, bizim çəkəcəyimiz lampadan biraz seçilir. Amma bu əşya da lampa adlanır. Leylək. Leylək quşdur. Və o da L səsi ilə başlayır. Leylək. Əgər fikir versəniz, leylək sözündə biz iki dəfə L səsini eşidirik. Ləyən, ləyən, lalə və lələk. Lələk sözündə də iki L səsini eşidirik. Bütün bu sözlər L səsi ilə başlayır və L hərfi ilə yazılır. Biz bildik, L hərfimizi tanıdıq, gəlin onu yazmağı da öyrənək. Biz L hərfini yuxarıdan başlayırıq, aşağı düşürük düz xətt və sonra da ayaq sanki qoyuruq, üfüqü istiqamətdə sağ tərəfə qısa xətt çəkirik. Bu formada düz xətt və burada üfüqü formaya gedirik. Bu formada. İndi isə, dostlar, diqqətli olun. Bəzi sözləri artıq siz tanıyırsınız, amma bəzi sözlərlə siz tanış deyilsiniz. Burada biz ancaq L səsi ilə başlayan sözləri L hərfi ilə birləşdirəcəyik. Başlayaq. Top. Top. Top sözündə siz L səsi eşidirsinizmi? Top. Yox, mən də eşitmirəm. Burada L səsi yoxdur. Lampa. Tanış gəlir, əlbəttə, lampa sözündə biz bilirik ki, L səsi var və nəinki L səsi var, L səsi ilə başlayır bu söz. Fil. Fil. Fil sözündə L səsi var, amma L səsi ilə başlayır mı? Fil. Xeyr. F. F. Səsi ilə başlayır, düzdür? Nağara. Nağara. Əlbəttə, mən sizlə razıyam, biz onu L hərfi ilə birləşdirə bilmərik, çünki o söz L səsi ilə başlamır. Necə ki, fil sözü də L səsi ilə başlamadığından biz onu L hərfi ilə birləşdirmədik. Lələk. Lələk. Bəli. Lələk sözünü biz arxayınlıqla birləşdirə bilərik L hərfinə. Niyə? Doğru. Çünki L səsi ilə başlayır. Limon, bəli, mən sizlə razıyam, bizim bir dənə də L hərfinə birləşən sözümüz olacaq. Afərin, dostlar. Dostlar, gördüyünüz bu şəkil lalə gülüdür. Lalə sözü də L səsi ilə başlayır və çox gözəl, çox ətirli güldür. Biz lalə sözünü yaza bilirik, çünki orada olan bütün hərfləri tanıyırıq. Diqqətli olun, la Lə. Gəlin yazaq, siz özünüz də görəcəksiniz ki, biz bütün hərflərini tanıyırıq. Mən indi birinci böyük hərflərlə yazacam,
Daha sonra kiçik hərflərlə həmin sözü yazacağım. L hərfinin həm böyüyü, həm kiçiyi eyni yazılır. İndi isə kiçik hərflərlə yazıram. Biz hərflərin üzərindən keçdik və bizdə lalə sözü alındı. Bu sözü yadınızda saxlayın. Dostlar, bizim tanıdığımız lampa. Fikir verin, indi siz mənlə razılaşarsınız ki, burada biz L hərfini görürük. Necə? Baxın. Bəli, lampa özündə L hərfini gizlətmişdi. Gəlin bu lampanı çəkək. Lampa bizdə çətrindən ibarətdir və gövdəsindən ibarətdir. Orada isə bir ipi vardır. O ipdən dartdıqda lampa yanır və sönür. Dostlar, mən təklif edirəm, gəlin birinci böyük L çəkək, sonra çətrini qoyaq. O zaman bizə daha asan olacaq. Elə biz bilirik, necə çəkirik? Yanında bir dənə də L çəkirik, daha qısa. Baxın. Birləşdiririk həm yuxarıdan, həm aşağıdan. Rəngləyirik. Daha sonra çətrini çəkirik. Çətri biz necə çəkirik? Yuxarıda biz qısa xətt çəkirik, aşağıda uzun xətt çəkirik və onları tərəflərdən, sağ və sol tərəfdən çəpəki formada birləşdiririk. Baxın. Bu qısa xətti. İndi isə aşağıdan mən uzun xətt çəkəcəm. Bax buradan. Çəpəki xətlə bu iki düz xətti birləşdirəcəm. Bu formada. Sol tərəfdən və sağ tərəfdən. İçini rəngləyə bilərik. Dostlar, hansısa bir elementi, detalı unutmuşam mı? Bəli, biz aşağıdan, sağ tərəfdən bir düz xətt çəkəcəyik. Bu bizim ipimiz olsun. Baxın belə, siz şəkildəki kimi güllər qoya bilərsiniz. Bizim şəkildəki lampaya oxşadı mı? Məncə çox oxşadı. Afərin uşaqlar, biz həm L hərfini tanıdıq, L səsində olan sözləri tanıdıq və L hərfinin çox vacib olduğunu gördük. Biz onunla lampa şəkil çəkə bilərik. Bugün bizim məşğələmiz bitir.